Ölkəmizdə yeni su anbarlarının tikilməsi, kanalların çəkilməsi, subartezian quyularının istifadəyə verilməsi ilə 1000 hektarlarla əkin sahəsinin su ehtiyacı təmin edilib. İstifadəsiz qalan torpaq sahələri əkin dövriyyəsinə qaytarılıb. Vaxtında suvarmanın hesabına məhsul istehsalı da artır. Astara rayonunda da əkin sahələrinin və bağların su ilə təmini üçün müxtəlif layihələr icra olunur. Astaranın çay plantasiyaları, çəltik sahələri, sitrus bağları ildən ilə genişləndirilir. Su tutarlara yaxın ərazilərdə və çay vahidlərində çəltik, dağlıq ərazilərində isə sitrus ağacları əkilib. Son 2 ildə rayonda çəltik sahələri 3 dəfədən çox artırılıb, 800 hektara yaxın yeni sitrus bağları salınıb. 1500 hektara yaxın torpaq sahəsi əkin dövriyyəsinə daxil edilib. Bunların hamısı da suyun hesabına mümkün olub. Kicəbə qəsəbə sakini Firqudun Qasımovun 23 hektar çay plantasiyası var. Deyir ki, artıq bir, bəzi ərazilərdə isə 2 dəfə çay yığılıb. Məhsul boldu. Bu da vaxtaşırı suvarmanın hesabınadır. Keçən il 26 ton məhsul götürən fermer bu il hələlik 5 ton çay yığıb. Bundan sonra da bir neçə dəfə çay yığımı olacaq. Ona görə də suvarma da davam etdirilir. Gün aşırı biz suyu veririk. Bugün bura veririk suyu, sabah o bir sahalara veriləcək. Su veriləndə də məhsuldarlıq olacaq. Bir hektara bir ton yarım çıxacaq. Gübrələri veririk, suyu dəki veririk. Rayonun 4519 hektar əkin sahəsinin su ilə təmin edilməsində əsasən 4 su mənbəyindən istifadə olunur. Astaraçay, Pensərçay, Lubayın somuları və Xambulan. Çəltik sahaları daha çox su tələb etdiyindən bu daimi diqqət mərkəzimizdədir və gündəlik nəzara tələb edir. Və bu məqsədlə də mexanizmlər və işçiləri biz sahalara, ayrı-ayrı sahalara təkib eləmişik və hər hansı bir dəqiqədə və ya saatda meydana çıxan problemi qısa müddətdə aradan qaldırırıq. Astarada çəltikçilik ilə isə əsasən Artupa kəndində məşğul olurlar. Təsərrüfatçılar deyirlər ki, suvarmada əvvəllər yaşanan çətinliklər artıq aradan qaldırılıb. İndi sahələri vaxtaşırı su ilə təmin edə bilirlər. Çəltik məhsulu mən bitirdim. Çəltik yaşılandan ta o bitsənə qədər, 20 gün qalmışa qədər o suyun təmin olunur və 20 gün qalmış biz o suyu kəsirik. Yığım inşallah avqustun 15-i ilə sonra olacaq. Burada harası 200-ə yaxın fermer bu illəri çəltik yaşayıb. Suvarmadan daha çox asılıdır bizim məhsuldarlığımız. Yəni, hektara haradasa 4-5 tona yaxın çəltik götürülür. Lovayın su nasos stansiyasında 4 aqregat işləyir. Hər nasos saniyədə 1250 litr su vurur. Su əsasən 2 istiqamətə ötürülür. Yanında durduğumuz Lavayın su nasos stansiyası rayon ərazisindəki 1250 hektar əkin sahəsini suvarma suyu ilə təmin edir. Buraya rayonun Kicəbə qəsəbəsindəki, eyni zamanda Şüvü kəndindəki sitrus bağları və çay sahələri daxildir. Əkin sahələrinin su təminatının yaxşılaşdırılması üçün son illərdə Lovayın su anbarının və Şüvü Lovayın kanalının beton üzlüyü yenilənib. 20 kilometrdən çox sıradan çıxan borular yenisi ilə əvəz edilib. Nasos stansiyasının elektrik avadanlıqları tamamilə yenilənib. Onlardan əlavə çay macəralarında tənzimləmə, nizamlama və dərinləşdirmə işləri görülmüşdür. Belə ki, Astara çayda 300 bağırlometr, Pensər çayda 200 bağırlometr tənzimləmə işi görülmüşdür. Hal-hazırda Arçıvan qəsəbəsinin sensorlarında mühafizəsi üçün 5 kilometrə yaxın dərinləşdirmə, genişləndirmə və məcra təmizləmə işləri başlanılmışdır. Bugünə qədər 1200 bağırlometr məsafədə iş görülmüş və 3-cü rübdə bu iş tamamlanacaqdır. Rayonda əkin sahələrinin və evlərin sel sularından mühafizəsi üçün də tədbirlər görülüb. Pensər çayı üzərində sahil bərkitmə işləri aparılıb, istinad divarları tikilib. Orada daşqın sel suları gələndə əkin sahələrinə, yaşayış evlərinə böyük ziyanlar vururdu. Ona görə yuyub aparırdı, ona görə orada da 215 metr uzunluğunda sıvaş şəklində 8 metr dərinliyində sahil bərkitmə istinad divarı tikildi və orada təhlükə aradan qaldırıldı. Gələcəkdə zərurət olarsa, digər sahələrdə də aradan götürüləcək ki, insanların yaşayışına heç bir manisiliyə olmasın. Görülən işlər daim sel təhlükəsi ilə üz-üzə qalan sakinləri də rahatlandırıb. Bizim üçün kəsinlik çox kəsin idi. Sel gəlirdi, o tarafa çıxmaq olmadı. Nəsə dənə, misal üçün,
kənd sakinləri buradan keçirlər. Məktəblilər. İndi yaxşıdır. Cihazı bilər, səhlükən yoxdur. Rahat gedir, gəlirik. Qorxu yoxdur. Zərurət yarandığı təqdirdə digər ərazilərdə də çayların sahilləri bərkidiləcək, mühafizə divarları tikiləcək. Pərvanə Əhmədqızı, Lalə Quliyeva, Rövşən Məmmədov, Nərmin Xəlilova xəbərlər.